Hər birini salamıram izləyicilərimiz. Bugün günlərdən bazar gündür və sizlərin qarşısında mən Səma Həsənoyan və təbii ki müxtəlif qonağımla mənim bugün qonağım Rəşad Orucovdur və o idmançıdır. Mən onun haqqında çox məlumat vermək istəmirəm və istəyirəm ki elə onu öz dilindən tanıyaq və keçdik onu tanımağa. İlk öncə soruşaq necəsiniz, xoş gəldiniz. Salam, çox sağ olun, yaxşıyam. Siz necəsiniz? Təşəkkür edirəm, o sözünüzü təqdim edin. Mən Rəşad Orucov. 2001-ci ildə Bakı şəhərində anadan olmuşam. Orada Bakı şəhərində ilk 10-11 yaşımda idmana başlamışam. İdmanın güləş növünə və Yunan-Roma güləşinə başlamışam orada. 221 saylı orta məktəbə daxil olmuşam və oranı bitirmişəm. 221 saylı tam orta məktəbi bitirmişəm. Və ondan sonra Gürcüstana köçmüşəm və artıq İdmanımı bir neçə ildir ki, Gürcüstana davam etdirirəm. Bəs nə üçün Gürcüstana köçmək qərarı aldınız? Gürcüstana köçməkdə əsas məqsədim yəni, Gürcüstan milli komandasını təmsil eləmək idi. Çünki mən Azərbaycanda bir sıra yarışlara çıxdım və qalib mükafatçı oldum. Amma xarici turnirlərə bəzən məni buraxmırdılar. Çünki Gürcüstan vətəndaşıyam, ona görə xarici turnirlərə qatıla bilmirdim və ondan sonra belə qərara gəldim ki, mən Gürcüstanda idmanımı davam etdirim və burada Respublika çempionatlarına qatıldım bir sıra turnirlərə və sonuncu dəfə də 23 yaşlar arasında Gürcüstan çempionatında 3-cü yerə layiq görüldüm və Gürcüstan milli komandasına dəvət aldım. Yəni, sırf yaşadığınız yerdən Gürcüstana köçmək idman üçün idi? Aha, birinci növbədə idman üçün idi. İdmanı burada davam elətdirib, özümü inkişaf elətdirmək və ikinci növbədə universitetə daxil oldum burada. Gürcüstan Sport Universitetinə, İdman Universitetinə daxil oldum və təhsilimi davam elətdirirəm hal-hazırda birinci kursam. Lap yaxşı. Bəs ən məşhur sual idmançılar üçün budur ki, nə üçün idman? Nə üçün idman? Yəni, uşaqlıqdan mənim çox böyük həvəsim olub idmana. Yəni, evdən deməyiblər ki, idmana get və s. Yəni, öz istəyimlə olubdur. Və görürdüm idmançıları, onların yaşam tərzini falan. Yəni, mən idmanı seçdim. Böyük idmançı olmaq üçün seçdim. Yəni, elə-belə özüm üçün məşğul olmaq üçün yox. Aha. Bəs belə bir sual verim. Yəqin ki, idman haqqında düşünəndə başqa bir şeylər haqqında da düşünmüşsünüz və belə bir fikriniz olubmu ki, əgər idman olmasaydı özünüzü hansı sahədə görərdiniz başqa? İdman olmasa, yenə də idman deyəcəm. Yəni, güləş olmasa, yəqin ki, futbolla məşğul olardım. Çünki ilk dəfə mən idmana yazılmağa gedəndə bu ikisinin arasında seçim edə bilməmişdim və sonradan seçimim güləş oldu. Yəni, belə idman da olmasa düşünə bilmirəm, yəni, hansısa edəlim, təsəvvür edin. Aha, lap yaxşı. Deməli, idmana bu qədər bağlısınız və heç bir şey düşünmürsünüz ondan yəni başqa. Bəs keçək biraz qalibiyyətlərinizə. İlk qalibiyyətiniz nə vaxt oldu və nə hisslər keçirirdiniz o günə gedək? İlk dəfə lap kiçik yaşlarımda yarışda yer tutmuşdum. Onda 11-12 belə yaşım var idi. 29 kiloda güləşirdim balaca. Və o keçirilən yarışda bir ay idmanla məşğul olurdum və 3-cü yerə layiq görüldüm. Yəni, bu kiçik uğurlardı. Yəni, ilk dəfə böyüklər arasında ən böyük demək olar uğurum bu 23 yaşlılar arasında keçirilən Gürcüstan çempionatında 3-cü yerə layiq görülməyim. Çünki bugünə qədər böyüklər arasında çıxış eləməmişdim. Və ilk dəfə idi böyüklər arasında, yəni 23 yaşlılar arasında çıxış elədim və bu uğuru əldə elədim. Ondan öncəkilər isə yeniyetmələr arasında Azərbaycan çempionatında mükafatçı olmuşam və bir sıra Türkiyədə və ya bir sıra beynəlxalq yarışlarda mükafatçı olmuşam. Bəs biraz belə keçmişə qayıdaq. Deyək ki, 11-12 yaşındaydın da ilk dəfə yarışa gedəndə və düşünün ki, yarışdan 1-2 həftə əvvəldir və nə hissləri yaşayırdınız, çoxmu heyecanlanırdınız, ilk dəfə rəqibdən qarşılaşanda nələr hiss edirdiniz, onlara gedək biraz. İlk dəfə onda uşaq idim, çox da anlamırdım güləş falan, bir aydır məşğul oldum, elə üçüncülük əldə elədim, amma ondan sonra daha da böyüyüb, yəni idman sahəsində puxtalaşandan sonra Azərbaycan çempionatına hazırlaşanda, amma yarış yəni, tamam başqadır, məşq başqadır, yarış başqadır, o hisslər insanda
heyecan, yani çox olur, həddən artıq olur. Amma idmanda qazandığın uğur, qalibiyyət, o hissi, yəni heç nə ifadə eləmək olmur, o medal qazanmaq hissi. Mən deyərdim ki, mənim həyatımda yəni, ən böyük sevinclərdən biri idmanda əldə etdiyim nailiyyətlərdir. Başqa yəni o qədər heç vaxt sevinə bilmirəm başqa bir şeydə. Yəni belə. Bəs lap uşaq vaxtından başladınız idmana və yəqin ki məhəllədə öz yaşıtlarınız və yaxud da böyüklər deyirdi ki, təhsilə yönəl idmana, yox idman sənə verə bilər. Və uğurlarınızdan sonra həmin insanların sizə qarşı belə deyək, reaksiyası necə idi? Yəni təhsilə yönəl mənim evdəkilər də demişdi, həm oxu, həm idman. Yəni biraz da belədir ki, idman və oxumaq ikisi bir-birinə biraz ziddir. Yəni idmanı əgər özün üçün eləyirsənsə, hə oxuya bilərsən, amma peşəkar idmanla məşğul olanda artıq yəni dərsi bir kənara qoymalısan. Yəni 6-cı sinifə qədər, 7-ci sinifə qədər çox əla oxuyurdum, amma ondan sonra idmanda daha çox, yəni idmana yönəldim. Yığma komandanın heyətinə düşdüm Azərbaycanda, məşqlər gündə 2 dəfə, yəni o artıq yorğun olursan, dərs oxumaq istəmirsən, yəni belə. Amma yəni təhsilimlə əlaqədar evdəkilər də həmişə deyib ki, yəni ikisini bir yerdə davam elətdir. Mən də şükür, yəni həm bu dəqiqə universitetdə oxuyuram və həm də idmanımı davam elətdirirəm. Lap yaxşı. Qalibiyyətlər hər zaman yaxşıdır, onların danışmaq da çox yaxşıdır. Fərqli hisslər yaşadır insana, amma biraz da məğlubiyyət haqqında danışaq. Bəli. Sizə görə məğlubiyyət nədir? Məğlubiyyət mənə görə dərs çıxartmaqdır. Mən həmişə bacarmışam ki, məğlubiyyətdən dərs çıxardım. Elə olub bir dəfə, iki dəfə, üç yarış, dörd yarış məğlub olmuşam. Amma yenə də həvəsdən düşməmişəm. Yəni, insan həyatda hər şeylə üzləşir. Məğlubiyyəti də görür, qalibiyyəti də görür. Yəni, məğlubiyyət mənim üçün təcrübə deyərdim. Yəni, hər dəfə məğlub olduqca mən daha çox təcrübə qazanıram. Bir sonraki yarışa daha çox hirsindən çıxıram. Yəni, belə deyim. Yəni, məğlub olub idmandan uzaqlaşmaq falan belə yəni, bir şeylər olmayıbdır. Məğlub olduqca daha çox yəni, hirs yaranıb içimdə, daha çox idmana sevgi yaranıbdır, belə deyim. Necə düşünürsünüz? Əgər başlarda məsələn bir dəfə, iki dəfə məğlub olmasaydınız, bugünkü Rəşad ola bilərdinizmi? Bəli, yəni məğlubiyyət, yenə dediyim kimi, təcrübədir. Mən əgər bəlkə də o məğlubiyyətlər olmasaydı, bəlkə də bu nailiyyətləri əldə edə bilməzdim, belə deyim. Yəni, o sizi daha çox gücləndirir. Aha, yəni, bəli. Təbii ki, belə qiymətləndirmək çox yaxşıdır və mən keçirtmək istəyirəm növbəti sualıma, hansı ki bu yaxınlarda oldu. Haradansa təxminən 15-20 gün bundan əvvəl bürünç medala layiq görüldünüz və bu yarışa necə hazırlaşırdınız və gözləntiləriniz nələr idi? Bu yarışa bir ay, iki ay qabaq, yəni bu yarış üçün hazırlıqlar gedirdi. Və üstümdə əziyyət olanlara, Elçin Mustafayev və Təbriz Bağmanova çox təşəkkürlərimi bildirirəm. Elordu gündə 2 dəfə məşqlərimiz olurdu. Onlar yəni işini gücünü atıb sırf mənlə məşğul olurdu. Elçin Mustafayev çox sağ olsun. Mənlə şəxsən məşğul olurdu. Bütün uşaqlar, yəni zalda olan bəzi kiçik uşaqlar hamısı güləşirdik. Məsəl üçün hazırlıq prosesində bir dəqiqədən ortada elə olub ki, 20 dəqiqə, 25 dəqiqə mən tək ortada olmuşam, bütün yəni mən güləşdiyim uşaqlar üzərimə gəlib, yəni nəfəs açma prosesi falan, yəni Elçin Mustafayev bunların daha yaxşı bilir, yəni peşəkardır bu idmanın. Yarışa hazırlıq prosesi yəni belə keçdi, gündə 2 dəfə məşqlər, yatmaq, yuxu rejimi, qidalanma, daha çox yarışa yəni hazırlıq prosesində qidalanma və yuxu da çox böyük rol oynayır. Gündə ən azı 9 saat, 8 saat yəni yuxu yatmalısınız, gecə gedib yatmamalısan, saat 11-də artıq yatmış olmalısan, ən gecə 12. Ən qidalanma da ki, yəni mən yarışa 4 kilo, 5 kilo çəkisi alıb güləşmişəm də, yəni bu yarışa da 4 kilo yarım, 5 kilo çəkisi almışdım və qidalanma o çətin deyil, olur 2 gün, 3 gün heç nə yemirsən, yəni çox biraz çətin prosesdir, yarışa hazırlıq prosesi.
Ama yakın gözləntilərinizi qarşıladınız. Gözləntilərim hardasa, hə. Amma bu yarışa, yəni çempionluq üçün getmişdim. Daha çox çempion olmaq istəyirdim bu yarışda, amma bürünc medalla kifayətləndim. Yenə də yəni pis deyil. Bu mənim 23 yaşlar arasında ilk yarışım idi. İlk dəfə qatıldığım turnir idi. Bununla əlavə gənclər və yeniyetmələr arasında güləşmişdim. Amma 23 yaşlar artıq böyüklər arasında gedir. Böyüklər arasında yəni ilk belə yarışım idi. Və bundan sonra da böyüklər arasında çıxışımı davam elətdirəcəm. Mart ayında Avropa çempionatı var. Yığma komandada seçimlər olacaq Avropa çempionatına. Güclü olanı yəni svatkalar verəcəklər. Güclü olanı Avropa çempionatına aparacaqlar. Yəni belə deyim. Ümid edirəm ki, daha uğurlularsınız. İnşallah, sağ olun, teşekkür ederim. Marta kimi ümid edirəm ki, çok yaxşı hazırlaşarsınız da. Bir idmançı olarak artık size bu sual vermek istəyirəm ki, sizce yaxşı idmançı necə olmalıdır? Yaxşı idmançı birinci növbə disiplin olmalıdır. Yatmasına, yuxusuna, hər şeyin nəzarət etməlidir, əməl etməlidir. Peşə idmançı həm də tərbiyəli, normal, hörmətli, yəni belə deyim, ailəsinə, ətrafındakılar, yəni hörmətli olmalıdır. Amma disiplin daha çox yəni rol oynayır. Yaxşı idmançı olmaq üçün hamı idman eləyir, hamı məşq eləyir. Zallarda hamı məşq eləyir uşaq vaxtından. Amma ki, tək-tük çempionlar çıxır. Onun üçün birinci növbədə qidalanma, yuxu, yəni, müəllimin dediklərini yerinə yetirməlisən, məşq eləməlisən, yəni güclü məşq eləməlisən. Gündə 2 dəfə məşqlər eləməlisən ki, yarış qabağı yarışda nəticə əldə eləyəsən. Yəni belə. Maraqlıdır. Bəs növbəti məqsədləriniz nələrdir? Bizimlə bölüşmək istəsəniz təbii ki. Növbəti məqsədlərim bu yarışda yəni yer tutdum və bundan sonra yığma komandanın heyətindəyəm. Əsas məqsədim yığma komandanın heyətində özümü çox yaxşı tərəfdən göstərib Avropa çempionatına, xarici turnirlərə, dünya çempionatlarına, yəni məni aparmaları üçün çalışmalıyam. Yəni ordakılara mən qalib gəlsəm, yəni mən gedəcəm yəni Avropa çempionatına, dünya çempionatına. Əsas məqsəd budur yəni. Belə də ki, universitet oxuyuram. Universitetimi bitirdikdən sonra yəni, bir sıra məqsədlərim var. Əsasən yəni hər şey bu idman üzərində qurulub. Marnolda bu rayonda idmanı inkişaf elətdirmək üçün əlimizdən gələni eləyirik həm mən. Daha çox Elçin Mustafayev, Təbriz Bağmanov əllərindən gələni eləyirlər ki, uşaqlar inkişaf eləsin. Bu rayonda yəni, idman səviyyəsi demək olar biraz azdır. Yəni, məşq eləyən var, amma nəticə yoxdur. Yəni, onun üçün daha çox çalışırlar. Mən də yəni, bu mövzuda öz töhfələrimi vermək istəyirəm. Yəni, bu Marnol adına, idman adına, idmanı daha çox inkişaf elətdirmək üçün. Doğrudan sevindirici haldır ki, məqsədlərinizi soruşanda yalnız özünüzün həyatınızla yox da daha çox bir başqalarının həyatına da yaxşı şeylər qatmaq istəyirsiniz, o gəlir ağlınıza. Bunun üçün ayrıca təşəkkür edirəm və yenə təşəkkür edirəm ki, bugün idmandan vaxt ayırdınız, bizə və gəldiniz, öz təcrübələrinizi bizimlə bölüşdünüz. Mən təşəkkür edirəm ki, siz mənə dəvət elədiniz bu verilişə, çox şadım. Biz təşəkkür edirik və ümid edirəm ki, növbəti yarışlarda sizi daha uğurlu yerdə görərik və bir daha bizim qonağımız olarsınız. Sizlərə də təşəkkür edirəm əzləyicilərimiz. Bugün bizləri izlədiniz və Rəşad Orucovu daha yaxından tanıdıq. Gələn verilişlərə qədər.